Prezident Pezeşkiyan sənəd imzalayır Amerika ilə. Sırf sülh, danışıq, dinc və orada da var nüvə İran öhdəlik götürür ki, nə içərdən, nə çöldən, nə kənardan, heç yerdən zənginləşmiş uran almayacaq, uranı olmayacaq. Pezeşkiyan qadir deyir ki, İranın uranı zənginləşdirmə hüququ tanınmalıdır. Sənədi imzalandan sonra demək bunu ali rəhbər məcbur edir. Həm mühabiri, həm Pezeşkiyanı. İndi ali rəhbərə kim təsir edir? Bu artıq ayrı məsələdir. Onun sözü bizdən qat-qat yaxşı bilirsiniz. Əsas odur ki, hamı bir cürə, belə deyək, görünsün. İranın geniş spektrli, elmi, əsaslı mövqeyi olmasın. Hərbi resurs nədir? İqtisadi, siyasi resurs nədir? Bunu İranda istənilən orta səviyyə olmaz, istənilən təhsilli şəxs anlaya bilər. Götürün dünyanın aparıcı dövlətini, Z7-ni götürün, Z20-ni götürün. Bunların hamısında ölkənin iqtisadi inkişafı ilə hərbi inkişaf arasında müəyyən bir balans var. İranda belə balans ola bilməz. İranda hər şey hərbiyə tabidir.